Əziz tamaşaçılar, xoş gördük hər birinizi. Firmamız bu dəfə sizə idarəçi xanımı təqdim edəcək. Görək onun idarəçi necə keçir, idarəçi olaraq firmanı idarə edə bilirmi? Əlbəttə ki, söhbət İlnarədən gedir. İlnarə, necəsiz? Yaxşıyam, çox sağ olun. Yaxşısız, iştirakçılar sizi yormurlar, incitmirlər ki? Yox. Yox, amma Fərid nədənsə şikayətlənir, bəzən kənarda deyir ki, yeganə xanım. İlnarə heç düz eləmir, çox ürək yumuşaqdır. Hə, çox güzəşdə gedirəm. Niyə? Ay Elnarə. Çünki onlar məndən yaşda çox balacadılar. İşin iş ayrı, dostluq ayrı. O heç də, yəni ki, mən də onların yaşında olanda elə olmuşam. Elə danışdınız, elə bir qocalmışsınız. Neçə yaşınız var? 29 olacaq. 29 nə yaşdı ki elə? Yəni ki, onların ağılları da, fikirləri də mənim yanımda, yəni uşaq fikirlidir. Məhz buna görə güzəşdə edirsiniz. Bəs, axı bilirsiniz o güzəşdə? Eyni zamanda sizin balansınıza pis təsir eləyir. Yox, mən üçün fərq etməz, yəni pis təsir eləyəcək. Yəni, mən xətirləni deyə bilmirəm də. Məsələn, durduğunuz yerdə 40 manat pul itirmək sizə normal təsir eləyir? Düzdür, biraz pis təsir eləyir, amma yəni heyfsənmərəm də. Yəni, bu güzəşdə dəyər iştirakçılar? Yəqin ki, dəyər ki, belə eləyirəm də. Yəni, dəyməsəydi, cərmələrini vurdurardım tez-tez. Yəni, pisliyə eləmək istəmirəm də heç kimi. Qorxmursunuz ki, yanılarsınız? Eyb yoxdur. Həyatda çox yanılmışam onsuz da. Bunlar nədir ki? Bunlar nədir ki? Yəni, uzaq pul itirəcəm də. Əlbəttə. Pul əhəmiyyətli deyilsin üçün? Yəni ki, pul mənim həyatımda axırıncı bir roldür da. Pulsuz necə yaşaya bilərsin? Yaşaya bilmərəm, əlbəttə ki, işləyirəm, işləmişəm yəni. Bəs necə axırıncı rolu oynayır pul? Yəni ki, mən pula əhəmiyyət vermirəm də, elə də çox. Yəni, pul ölüsü deyiləm, pul xəstəsi deyiləm. Pulsuz qaldığınız günlər olub? Olub, depresiyaya düşmüşəm. Depresiyaya düşmüşsünüz? Olub. Depresiyada birisi də insan səhhətinə necə məhətləsiniz? Düzdür. Bəs necə bu sizin üçün əhəmiyyətsizdir? Yox, yəni ki, işləmişəm də. İşləmişəm. İndi hazır sizin cibinizə pul gəlir və siz o pulda necə imtina edirsiniz ki, filan kəs işini görmək istəmir, amma mən ona görə... Yox, elə bir şey olmayıb ki, işini görməsin. Düzdür, yəni, deyiblər, mən eləmirəm, amma 15-20 dəqiqə keçəndən sonra, yəni, mən onlara hörmətsizlik eləməmişəm. Razılaşıblar ki, razılaşıblar ki, həmdən götürək də, yəni. Həmdə edim ki, həmdə eləyərsən, qayt ki, yox, eləmirəm, mən niyə eləyirəm, mənim işim döyür, o da ki, şəhriyələ iş düşmüşdü. Dedim, problemi döyür, eləmə. Və? Yəni ki, carımə vurdurmadım, eləmədim. Sonradan, yəni, özü başa düşdü, dedi ki, yəni, Elnarə sən məhürməsiz eləməmsən, ona görə durub eləyərim. Və o işi kim gördü? Elədi, həm də öz elə Hansı halda münasibət pozula bilər? Fəridlə? Yalan danışsa mənə, xəyanət eləsə mənə, yəni pozula bilər. Xəyanəti bağışlamırsınız? Heç vaxt. Heç vaxt. Hətta illərlə sevsəniz bilə o insanı bağışlaya bilmərsiniz. Yəni, bağışlayın. Mən belə rahatlıqla ayrılacaqsınız. Yəni, Fərid artıq ehtiyatlı olsun. Özünə demişəm. Xəyanət eləməyən kişi var. Yoxdur, amma olmasın da. Olmasın. Olsun, amma xəbərimiz olmasın. Yox, olmasın. Olmasın. Gəlin, özünüzü aldatmayın. Nə vaxtsa bu baş verə bilər. Heç kəs bundan sığortalanmayıb. Yəni, olacaq, baş verəcək, mən də ayrılacaq. Sizin xəbəriniz olmayacaq axı? Yox, mən bilmədiyim şey yoxdur. Heç xəbəriniz olmaya bilər. Heç ruhunuz da inciməz. Nəsə, biz bu mövzulara qarışmayaq. Çünki firmamızın mövzusu xəyanət və sevgi deyil. Nə yeniliklər edirsiniz idarəçi olaraq? Yenilik hələ ki, heç nə yoxdur. Yəni, eyni hər gün iş bölgüsü olur, hamı öz işini görür. Yəni, elə bir şey olmayıb ki, iş görməsinlər. Bir dəfə Şəhriyar işindən imtina elədi. İki dəfə dedim ki, eləmədə, yəni öz pisticərimə vurdurmaq istəmirəm. Yəni, mən vurdurmasam da, yəni bizi idarə eləyənlər görür, yəni özləri vurur cərmədə. Ona görə dedim ki, yəni eləmə işi gör, pulu qazan, dedə yox, eləmirəm. Eləmirəm. Ona görə də cərmə aldı yəni. Orada mənim heç bir namı yox idi. İdarəçilər olub firmadakı öz yenilikləri, ideyaları ilə yadda qalıblar. Sizdə belə bir ideya yoxdur firmada, hansı bir yeniliyi həyata keçirəsiniz? Heç nə, Fərdin idarəçiliyində getdi, yəni öz inəyimiz balası olmadığına görə, yəni balalamadığı üçün, yəni südümüz olmadığı üçün getdi, kənddən süd aldıq, özümüz qatıl düzəltdik Fəridin ideyası idi. Qatıl satdıq, yəni
Və qatıqdan kifayət qədər qəşəng qazanc əldə edirsiniz. Bəli, elədir. Qatıq biznesi yaratmışsınız. Həmin yəni ideyanı mən davam elətdirirəm. Yəni, sağ olsunlar Firana, Murad da. Axırıcı evə getdilər, satış elədilər. Nə qədər büdcəniz var? 40 neçə manat olmalı. 40 neçə manat. Dama-dama göl var. Və əminəm ki, o pul sizin hansısa bir probleminizi həll eləməyə də kömək edəcəksə. İnşallah, yəni artırmaq fikrimiz var da büdcəni. Yəni, tək qatıqla yox, başqa bir fikirlərimiz də var. Əlbəttə, indi qış fəslidir, amma əkinlə məşğul olsanız yazıda, mən səhv eləmirəmsə, yayda məhsul götürə bilərsiniz və kifayət qədər pul qazana bilərsiniz. Başqa bir fikrimiz var, popkorn eləmək istəyirik. Popkorn? Nə maraqlı olar, nə maraqlı olar firmayımız? Qalıb, yəni, ümumiz halda saxlayırıq, yəni boş-boşuna qalıb da. Dedik, onu da qəşək hazırlayaq, geriyə sataq görək, ondan nə pul çıxarırıq. Çox gözəl olar, mən sizə uğurlar arzulayıram Enarəyə. Ümid edirəm, sizin idarəçiliniz ən yadda qalan xanım idarəçilərdən biri olacaqsınız. Yeniliklərlə, çoxlu pul ilə, həmişə də pulun qədrini bilin. Pulu sevməyən insan yoxdur, yəni pulsuz insan bilmirəm necə ola bilər. Ha desək ki, biz pulu sevmirik, pul bizi idarə eləmir, amma puldan asılıyıq, yəni bunu da etiraf eləyək. Yəni ki, pul xəstəsi deyiləm, deyilmə? Əlbəttə ki, heç kəs pul xəstəsi olmaq istəməz, amma pul bizə lazımdır. Təşəkkür edirəm, sağ olun.